Salam, hər vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, əziz abituriyentlər, əziz məktəblilər, onuncular. Çünki videomuzun mövzusu loqarifmi bərabərsizliklər 10-cu sinif mövzusudur. Bu videoda 10-cu sinifi, 10-cu sinifdə hal-hazırda oxuyan şagirdlər və yaxud növbəti blok, yəni 1-ci, 2-ci qrup abituriyentlər, məzunlar yararlana bilər. Buraxılış imtihanı proqramasında olmur. Və bu mövzunun izahına baxaq, tapşırıqlar veriləcək, çalışmalar veriləcək. Əgər sizə zəhmət olmazsa, yəni vaxtınız olarsa, həvəsiniz olarsa, o tapşırıqların cavablarını, hətta şərhlər bölməsində yaza bilərsiniz. Yazanlar olur, çox olur, amma siz kimsəyə fikir vermədən özünüz olaraq cavabları yazarsınız, baxaram, nəzərdən keçirdərəm, problem yoxdur, maraqlı olar. Və dəyərli izləyicilər, baxaq, loqarifmik bərabərsizliklər. Loqarifmik bərabərsizliklər dəyişən mümkün qiymətlərə, loqarifmik funksiyanın artan deyə azalan olması xassəsi nəzərə alınmaqla həll edilir. Ümumiyyətlə, nədir artan, nədir azalan? Loqarifmik funksiyada loqarifmanın əsası, yəni A, birdən böyük olarsa, funksiya artandır. Olarsa, funksiya artandır, xatırladıram. Loqarifmanın əsası 0 və 1 arasında olarsa, azalandır. Təbii ki, loqarifma əsası 1-dən fərqli olur, 0-dan böyük olur, yəni A-nın üzərinə qoyulan şərtdir. O yüzden A 1'den büyük olarsa artan, 0-1 arası olarsa azalandı. Ama x'ın üzerine koyulan şart logaritm altı ifade tabi ki müsbət olmalıdır. X bölü 0. Çünkü biz logaritmi bərabərsizliyi həll edəndə dəyişənin mümkün qiymətlərini nəzərə alacağıq. Yəni logaritm altı ifade. Və yaxud logaritm əsasında bir dəyişən olarsa tabi ki onu biz nəzərə alacağıq. Belə, indi isə gəlin baxaq izaha. Yerləşdirmişəm ekrana. Eyni tipdə. Görürsünüz, bunlar sizin tapşırıqlardır. Mən özümdən yazım. Loqarifma deyək ki, 3 əsasından x plus 7 kiçikdir. Loqarifma 3 əsasından 13 məsələ. Fikir verin loqarifmanın əsasına uşaqlar. Loqarifmanın əsasına fikir verin. Loqarifmanın əsası hal-hazırda 1-dən böyükdür. Birdən böyükdür. Funksiya artandır. Artanda nə deməkdir? Yəni, argumenti böyük olan böyükdür. Yəni, başqa cür edirsək, bu işarə olduğu kimi qalır. Yəni, logiklər deyək ki, nəzərə alınmazsa. Yəni, loqarifma əsası birdən böyük olarsa, argumenti böyük olan böyükdür. Funksiya artandır və argumenti böyük olan böyükdür. Yəni, x plus 7 kiçikdir 13. Yəni, bu kiçikdir işarəsi necə var, elə də qalır. Bir də loqarifmaltı ifadə 0-dan böyük götürülməlidir. Yəni, x plus 7 0-dan böyük götürülməlidir. Loqarifmaltı ifadə, yəni, dəyişən buradadır, x plus 7. Onu da böyükdə 0 götürmək lazımdır və bu bərabərsizliklərin həllər çoxluğunu tapıb ayrı-ayrılıqda. Birinci bərabərsizliyin həllər çoxluğu x kiçikdir 6, yəni 6-dan kiçiklər. İkinci bərabərsizliyi də 0 çıx 7, mənfi 7. Burada iş bitmir. Ədəd oxu üzərində onları iştirikləmək lazımdır. Mənfi 7-dən böyüklər. 6-dan kiçiklər. Və kəsişmə aralığı x daxildir. Mənfi 7 açıq, 6 açıq. Bu formada. Mənə şərhlər bölməsində istəsəniz yazarsınız uşaqlar. Yaxşı, bunlar belə həll olunacaq. Görürsünüz, loqarifmə əsası sizdə burada 1-dən böyükdür. Görürsünüz, yəni bu necə var elə qalır. Amma bunu böyükdür, 0 götürməyi unutma. Burada da belə. 3-dür, görürsünüz. Bunlar qeydir də elə bil. Bu da yenə necə var elə qalır. Böyükdür işarəsi. Amma yenə deyirəm, loqarifmə 6 ifadəndə böyükdür, 0 götürməyi unutmayın. Yox, əgər loqarifmanın əsası 0 və 1 arasında olarsa, məsələn, loqarifma
sıfırdan onda 4 esasından x plus 2 diye ki büyüktür. Logaritma sıfırdan onda 4 esasının 7. Fikir verin, logaritmanın esası 0 ve 1 arasındadır. O zaman bu değişir. Yani funksiya azalan olur diye. Argumenti büyük olan kiçik olur azalanlarda. Buna göre büyüktür işareti dönür olur, kiçiktir. Aynen öyle. Bu döndü. Döndü. İkisine. Logaritmanın esası 0 ve 1 arasında olarsa. Ama diğer taraftan logaritma 6 ifadeni 0'dan büyük götürmək yaddan çıkmasın uşaqlar. De, bunlar 7 çıxı ki 5, x kiçiydi 5, digər isə x böyükdür, mənfi 2. Mənfi 2-dən böyük, 5-dən kiçik, mənfi 2-dən böyük, ştrikliyirik, 5-dən kiçik. Kəşmə aralığı belə yazırıq şərhlər bölməsində mənə. Mənfi 2 açıq, 5 açıq. Belə uşaqlar. Bir A bəndi, B bəndi, bunlar sizin ev tapşırıqlarınızdır. Bunlar başqa bir istiqamətdir. De, bundan da göstərəcəm, narahat olmayın. Bunlar da sinif tavşırıqlarıdır. Mesela, mən özümdən götürürüm. Logaritma 4 əsasından deyir ki, x minus 1 kiçikdir 2 deyir ki. Bilirsiniz, bax, bu 2-yə biz logaritma 4 əsasına 16 kimi baxa bilərik. Logaritma 4 əsasına 16 kimi baxa bilərik. Niyə? Çünki 16 4 üzəri 2-dir və 4-dən 4 gedir, orada 2 qalır. Aydındır. Yəni, biz 2 logaritma 4 əsasına 16 kimi baxa bilərik. Bəzi adamlar o 16-nın yaranışını görmək istəyir. Mən belə deyə bilərəm. Yəni, sol tərəfdə logaritma 4-dür, sağ tərəfdə də logaritma 4 olması lazımdır. Amma burada o 16-nı yazan yazır, amma yaza bilməyən necə onu tapır? Bax, bu 2 gəlir elə bir bu 4-ün üstünə, 4-ün qüvvətinə, 4 üzəri 2, bu belə bir şey. 4 üzeri 2 16 eləyir deyə burada belə 16 yazır. Bu belə bir şey. Yəni biz 2-yə logaritma 4 əsasına 16 kimi baxdıqdan sonra indi bundan qabaqcı nümunə olur yenə. Yenə log 4-lər gedir belə deyim. Bu necə var elə qalır. Çünki logaritma əsası nədir? 1-dən böyükdür. X çıx 1, kiçikdi 16. Bu 1. Amma yenə deyirəm logaritma 6 ifadəni 0-dan böyük götürülmək, unudulmaz. X böyüdü 1. Birində alınır. X kiçikdir. 16 üstə 1. 17 birində alınır. 1-dən böyük. 17-dən kiçik. Ştrikləməni bəzi adamlar sevmir. Düzü. Yəni onu ştrikləmədən də görə bilirlər. 1-dən böyük. 17-dən kiçik. 1-17 aralığı cavabdır. Bu bir. Məsələn, burada 2-yə necə baxacaqsınız? Canlı yayında olsaydıq. Hər halda artıq yazmışlar uşaqlar. Maşallah. 2-yə baxacaq. Sol tərəfdə log 5-dir deyənə. Sağda da log 5, amma 25 yazırıq burada. Çünki 5 üstü 2 sonra log 5 dərk edir. İşarədə necə var ilə qalır. Yəni, izah etdiyim kimi yazırsınız. Bunlar da elə. Bunları da sizə ev tapşırıqı tapşırıram uşaqlar. Yerinə yetirərsiniz. Çox xahiş edirəm. İstərsəniz, aş bəndini göstərək. Mən dəyişim qoyu bir balaca rəqəmi. 3x minus 2, 6... Kiçikdir, bərabərdir. Logaritma 5 əsasından x plus 2. Görürsünüz, burada həm o yanda x var, həm bu yanda x var. Yəni, ona görə mən bir tənə nümunə göstərsəm sizə bəsdə. Yenə fikir vermək lazımdır. Log 5, log 5. Onlar gedir, amma bu necə var elə qalır? Çünki logaritma əsası nədir? 1-dən böyükdür. Bərabərsizlik işarəsi necə var elə qalır? 3x minus 6, kiçikdir, bərabərdir, x plus 2. Bu, bir. Bir də qaydada deyildiyi kimi, logaritma 6 ifadələrin 0-dan böyük götürmək unudulmasın. 0-dan böyük mütləq götürmək lazımdır. Bunlar ayrı-ayrılıqda, hər ikisini ayrı-ayrılıqda. O yanda da x var, bu yanda da x var. Onların ikisini də böyük 0 götürmək lazımdır, ayrı-ayrılıqda. İndi onları həll edirik. Burada 3, x böyüdü 6 bölü 3, x böyüdü 2 alınır. Burada x böyüdü mənfi 2 alınır. Burada isə məcullar bir yana, məlumlar digər yana, x kiçik bərabər 4 alınır. Gəlin, bunları ştrikliyə ədəd oxu üzərində. Bunları deyəndə nəyi deyirəm? Yəni, x böyüdü 2, x böyüdü mənfi 2, x kiçik də bərabərdir 4. Deməli, mənfi 2-dən böyüklər
İşte bir sağa. İki burada. İkiden büyükler. Bir de dört burada tabii ki. Dörtten küçükler. Bu yana. Fikir verirseniz bunların her üçünün ortak hissesi, yani her üçünün kesiştiği yer, her üçünün kesiştiği yer bu burada. Sarı yaxşı görünmədi. Mavi de bir fərq eləmədi. Görsələr. Bunu götürək. Qara götürək. Bu hissə. Üçünün də kəsdiyi hissə o da. İki açıqdır. Dörd doludur. Yəni X burada daxildir. İki açıq. Dörd qapalı. Yazarsınız uşaqlar. Uğurlar. Ondan sonra bu da tapşırıqlardır. Bunları da istəyirəm ki yazasınız. Görsünüz rahatdır. İstərsiniz ikinci ve sıfırdan olandan bir tane göstereyim sizin için. Logaritma 7 esasında deyir ki, ben bir balaca değişim. 4x minus 8 büyüktür 0. Burada log 7 4x minus 8 kalır. Böyüktür 0'a. Yani ben bayağı necə dedim size uşaqlar. Yani sol tarafta log 7 ise sağda da log 7 yazılması lazımdır. Ama o qabağda ne yazmak lazım? Yani bilen bilir onsuz da 0'a logaritma 7 esasında 1 kimi baxlaq deyirlər hemen. Ama deyə bilmeyenler bayağı necə dedim 0 gəlir 7'nin üzerine. 7 üzeri 0 1 elir deyə. Ondan sonra ardını devam edir. Log 7'lər gedir. İşare dönür mü? Xeyir dönmür. Çünkü logaritma esasına dikkat edirik. 1'dən böyükdür. 4x minus 8 böyükdür 1. Bu belə. Ama logaritma 6 ifadəni də 0'dan büyük götürməyi unutmayaq. 0'dan büyük götürməyi unutmayaq. Burada yazırıq 4x minus 8 büyüktür 0. Ondan sonra 9 bölü 2 tam %25'dən büyüklər. Burada da x 2'dən büyüklər. Ve kəsmə aralığı olur. X daxildi, 2 tam %25 açıq, müsbət sonsuzluq. Yəni onu iştirikləyərək görürük. İstəyirsiniz bir mənfilərdən də göstərim sizin için. Bunu nümunə kimi qeyd edin dəftərə. Dəmə mənfilərdən. Logaritma 2 əsasından x minus 3, mən dəyişirəm bir balaca, kiçikdir veya bərabərdir, mənfi 3 məsələn. Burada ilk önce logaritma 6 ifadəni 0'dan büyük götürməyi unutmayaq. Bu 1. Ondan sonra mənfi 3'e biz baxsaq logaritma 2 əsasından. Niye logaritma 2 əsasından ifadə edirik? Çünki sol tarafta log 2'dir. 2, 2 üzeri mənfi 3, yani ben burada karşıda 8'de 1 yazıram. Niye 8'de 1? Çünkü bu mənfi 3 bu 2'nin üstüne gelende 2 üstü mənfi 3, 1 bölü 8 olur. Yani niye 1 bölü 8 olur? Çünkü 2 üzeri mənfi 3, 1 bölü 2 üzeri müsbət 3'dür. Belə logikler gedir. İşare dönür mü? Xeyir dönmür. Çünkü logaritma 2'dir əsasında. X minus 3 küçüktür veya beraberdir 1 bölü 8. Ondan sonra 3 sağa. X kiçidir veya beraberdir. 3'dan 8'de 1. Bunları keçdirik daireye aldıqlarımı. 3'dan büyük, 3'dan 8'de 1'den kiçik. 3 açıq, 3'dan 8'de 1 kapalı. Belə. Bitirdik uşaqlar. Mütləq çalışmaları yazın dəftərə. Həll edin. Tələsməyin. Əgər həvəsiniz olsa. Məcbur eləmirəm deyəndə məcbur eləmək istəyirəm. Tələb eləmək istəyirəm. Yəni sizin vaxtınız olsa yazın uşaqlar şərhlə bölməsində. Başqalarının yazmağına fikir verməyin. Siz də yazın. Bu çoxlu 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 olsun. Bu qədər. Sağ olun. Sizə uğurlar.